Axşamınız xeyir. Aprel ayının 20-sində olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağımsız olacağı bildirilir. Lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Gecə müsbət 10-15, gündüz 24-29 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşqəsən Qədəbəy rayonlarında havanın yağımsız olacağı, lakin gündüz bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi gözlənilir. Termometrlər gecə 7-12 dərəcə isti, gündüz müsbət 15-20 dərəcəni göstərəcək. Qarabağ və Qərb zonasında havanın əsasən yağımsız olacağı, lakin gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Belə ki, Qazax, Gəncə, Görənboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında yağmursuz hava şəraiti müşahidə olunsa da, gündüz bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə 12-17 dərəcə isti, gündüz 24-29 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda havanın yağımsız olacağı bildirilir. Hərarət gecə 11-16 dərəcə isti, gündüz müsbət 22-27, dağlarda gecə 5-10 dərəcə isti, gündüz müsbət 17-22 dərəcə arasında dəyişəcək. Mərkəzi aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə 12-17, gündüz müsbət 25-30 dərəcə isti olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın əsasən yağmursuz keçəcəyi bildirilir. Temperatur gecə 11-13 dərəcə isti, gündüz müsbət 22-27, dağlarda gecə 11-13 dərəcə isti, gündüz 18-23 dərəcə arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Gecə 11-14 dərəcə isti, gündüz müsbət 19-24 dərəcə olacaq. Gəncə şəhərində günəşli hava şəraiti müşahidə olunacaq. Mülayim qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 16, gündüz 28 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Rent House mağazasına təşəkkürümü bildirirəm. İstənilən hava şəraitində əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.